Mustafa şəhər 5 saylı körpələr evi uşaq bağçası 55 yerliyi nəzərdə tutulsa da, hazırda məktəbə qədər tərbiyə müəssisəsində 18 uşaq var. Balacaların bağçaya gəlməməsinin səbəbini isə müəllimlər infeksiyon xəstəliklərin yayılması ilə əlaqələndirirlər. Neçə nəfər? Uşaqlarımız gəlir. Demək, yazıq 2 qrupda, demək 2, 4, 6, 7, 8, 9 nəfər var. Demək 2 qrupda 9 nəfər var. Uşağın gəlməməyin səbəbi nədir bəs görək? Xəstələnib qəhvə ilə var. Əslində, məsələ gündəlik olaraq səhər saatlarında uşaq sayına uyğun menyu tutulmalı və balacalara veriləcək ərzaq və yemək öz əksini tapmalıdır. Biz isə çəkiliş apardığımız vaxtda təxminən saat 12 radələrində həmin günə aid heç bir menyu olmayıb. Məsələyə aydınlıq gətirmək üçün bağça rəhbərliyindən və aşbazdan münasibət öyrənmək istəsək də, səylərimiz nəticəsiz qaldı. Sonda israrımızı görən müəllimlərdən biri bizə köhnədən qalan menyu təqdim etdi. Sözün açığı, bağça rəhbərliyinin mediyadan qaçması, müəssisədəki qeyri-şəffaf iş prosesi, uşaq sayının düzgün qeyd edilməməsi, gündəlik menyunun, qida rasionunun olmaması insanda bəzi şübhələr oyadır. Gördüyünüz kimi biz hal-hazırda Axıstafa rayon 5 saylı uşaq bağçası körpələr evindəyik. Uşaq bağçası körpələr evində hal-hazırda çəkilişimiz üçün müəyyən problemlər yaratsalardı. Yəni birbaşa bağça rəhbərliyi yaranmış vəziyyətlə bağlı müsahibə verməkdən imtina elədi və təbii ki, bax menyu ərzaqla bağlı, uşaqlara verilən təqdimə ərzaqla bağlı menyunu götürdük və burada gördüyünüz kimi menyu ayın 3-dən ayın 8-inə kimi tərtib edilibdi. Nə menüsüdür? Bu gündəlik menyumuz. Bəs menyu soruşuruq. 6-sına qədər. İş prosesində menyunu təqdim elədilər və bu gün, yəni ayın 7-sinə olan menyu və menyuda olan uşaq sayları yenə də yerində yoxdur. Hər halda biz olanları göstərdik. Məsələni araşdırmaq isə aidiyyəti qurumların üzərinə düşür. Cabir Məmmədov, Kamran Əskibaralı, Rüfət Dağıyev, Səstəvi, Axıstafa.